Qaçqınların və məcburi köçkünlərin İşləri üzrə Dövlət Komitəsinin açıqlamasına görə Şuşa şəhərinin Malıbəyli kəndinə 50, Xankəndi şəhərinin Kərkicahan qəsəbəsinə 50, Xocalı rayonuna 50 və Kəlbəcər rayonuna 150 ailə köçürüləcək. Xatırladaq ki, Prezident İlham Əliyev hələ yeni müraciətində qeyd etmişdir ki, bu il ərzində Xocalı və Xankəndi sakinləri öz evlərinə geri dönəcəklər. Və Prezidentimiz onu da qeyd etmişdir ki, təkcə Qarabağdan və Şərqi Zəngəzurdan olanlar deyil, Azərbaycanın istənilən bölgəsindən olan vətəndaşlarımız Qarabağa gedib, orada özünə ev alıb və yaxud da ki, ev tikib orada yaşaya bilərlər. Bakı sakinlərindən soruşduq. Onlardan kimlər Qarabağa köçmək arzusundadır? Mənim atam özü birinci Qarabağ veteranıdır, daim də ikinci Qarabağ veteranıdır. Özüm əlbəttə ki, istəyərəm, orada da universitetlərimiz inşallah tikilir yavaş-yavaş. Özüm də istəyərəm orada, məsələn, magistr təhsilimi orada almaq istəyərəm. Hansı bölgədə yaşamaq istəyərdiniz? Mən Şuşada yaşamaq istəyərəm. Şuşa gözü, Qarabağın gözü, incisi Şuşadır, ona görə Şuşada yaşamaq istəyirəm. Mən Mexanika Riyaziyyat Fakültəsində oxuyuram, orada məsəl üçün bir müəllim kimi işləmək istəyirəm. Qarabağa köçmək istəyirsiniz mi? Təşrif edirəm ki, Qarabağlılar gedib orada yaşasa daha yaxşı olar. Yəni biz də bir istirahət güşəsi kimi, yəni yenilik kimi, öz torpaqlarımız kimi gedib orada yəni vaxt keçirib, yəni zaman keçirə bilək. Amma orada yəqin ki, Qarabağlılar yaşasa daha yaxşı, daha səmərəli olur. Hamının əsli haradısa orada yaşasa daha yaxşı olar. Qarabağda oxuya da bilərəm, məsəl üçün Xankəndi Universitetində. Yəni Qarabağda təhsil alıb işləyə də bilərəm. Bu problem deyil. Prosesi faktik olaraq orada yaşayış ünvanı orada olması bir həftə insana qəribə gəlir. Yəni oranın sakinləri orada yaşasa daha yaxşı olar. Qarabağ torpağı gözəldir. Bütün Azərbaycan xalqı bunu bilir. Yəni 30 il biz bu torpaqlarımıza, qədim torpaqlarımıza həsrət qaldıq. Çox sevinirik torpaqlarımız indi özümüzdədir. Hər bir Azərbaycan vətəndaşı buna sevinir. Ora köçün başlamağı, ilk köçün başlamağı da gözümüzün önündədir. Əlbəttə ki, qürur hissi yaşadıq. Bizim Prezidentimizin köməyi ilə, qayğısı ilə, diqqəti ilə insanlar ora köç etdilər. Bugün də həmin köç davam edir. O ki, qaldı Qarabağda yaşamaq məsələsinə. Hansı insan orada yaşamaq istəməz? Bir məqam da var ki, əgər insan şəhərdə, paytaxtımızda işləyirsə, onun işi paytaxtımızdadırsa, məsələ ailəsi paytaxtımızdadırsa, belə məqamlar insanı bir dəfəlik gedib orada yaşamağa məsələ imkan vermir. Hansı şərtlər olmalıdır ki, bax siz orada gedib yaşayasınız? O əgər ürəyi istəyən ki, ora getsin ha. Əgər qəlbində vətən sevgisi varsa, yəni öz dövlətini istəyirsə, o bax o şərtə baxmır. Şərtsiz mən gedərəm. Hansı bölgədə getmək istəyirsiniz? Yəqin ki, bu dahilər yaradı bey, musiqiçilər yaradan Şuşaya gedərdim. Mən oradan deyiləm, amma o torpaqları görməmişəm. Amma təşkil eləsələr, şərait yaratsalar, iş olsa, güc olsa, məsləhət bilsələr yaşayardım. Niyə yaşamıram? Hansı bölgədə yaşamaq istəyirdiniz? İstənilən bölgədə. Çünki fərqi yoxdur, uzun müddət işğalda olubdur, həsrətin çəkmişik. Görməmişəm, istənilən bölgədə yaşayardım. İstərdim. Qarabağ ürəyimdə. Hansı bölgəsinə getmək istəyərdiniz? Boy bölgəsinə. Bilim ki, Qarabağ zonasındayam. Mən böyük məmnuniyyətlə Qarabağa köçmək də istəyərəm, yaşamaq da istəyərəm, işləmək də istəyərəm. Mənə 74 yaşım var. Amma mən nə qədər ömrüm qalıb, yerdə qalan ömrümü Qarabağa həsr eləməyə hazıram. Hansı bölgəsinə getmək istəyirsiniz? İxtiyari bölgəs. Laçın olsun, Şuşa olsun, Kəlbəcər olsun, fərqi yoxdur. Axır orada ol. Qarabağa köçlə bağlı bir konsepsiya olmalıdır. Mən o fikirdəyəm ki, ermənilərin tərk elədiyi yerlərə Azərbaycan əhali yerləşdirməlidir. Çünki ermənilərin orada gözü var, Xankəndi və digər yerlərə köç eləyib, yenidən geri qayıtmaq istəyirlər. Biz onların geri dönüşünü əngəlləmək üçün insanlarımızı orada məskunlaşdırmalıyıq. Amma kimlər bu ərazilərə köç etməlidir? O, bizim prezidentimiz də fikrini açıq ifadə eləyib ki, Azərbaycan vətəndaşları kim olursa olsun, onlar arzu eləyərlərsə həmin yerdə məskunlaşa bilərlər. Bu yaxınlarda Qərbi Azərbaycandan olan əhalinin bəzilərinin ora köç etdirilməsində bağlı bir deyəsən müzakirə də olmuşdu parlamentdə. O müzakirədə bu fikir səsləndirilmişdi ki, Qərbi Azərbaycanlıları ora köçürmək
lazımdır. Amma mən o fikirdə deyiləm. Çünki Qərbi Azərbaycanlılarının öz tarixi vətəni var. O tarixi vətəninə geri dönüşümlə bağlı ayrıca bir siyasətimiz var. O siyasətə uyğun şəkildə biz davranmalıyıq. Mənə elə gəlir ki, Qarabağın öz hakimlərindən başqa Azərbaycanın istənilən yerində yaşayan vətəndaşlarımız köç eləyib yaşaya bilər.